Zəhra xanım, mən sizə qısa təqdim edəcəm. Çünki tanınmış bir qurumu, şirkəti təmsil edir və özü də tanınmış bir şəxsli şəxsiyyətdir. Amma bugün təşəkkür edirik ona ki, o bizim dəvətimizi qəbul elədi və gəldi. Bir yönətçi kimi bu şirkətin müzəkkəri kimi sadəcə biz üçün iş praktikamını sizlərlə bölüşmək istəyirəm. Biri mənə dinləyir, biri mənə beynimdən əmrəm bağımdadır. Siz mənə nə götürə biləcəksiniz, sonu götürəcəksiniz? Mən gözləmirəm ki, kimsə mənə kömək edəcək. Ölkəmizi, cəmiyyətimizi sevməliyik arkadaşlar. Sizin o başarılara adım atdığınız bir yaş dönəmin qeydinizdə necə, nə məsləhət bilərsiniz bir uğurlu iş xanımı, iş qadını olmaq üçün? Özünüzü yaxşı işlərə yönləndirin. Yaxşı işlərə yönləndirin ki, gələcəkdə valideynləriniz, ölkə sizinlə fəxr etsin. Əgər burada Azərbaycanda yaşayırsınız, bu ölkəndə, bu vətəndə, bu torpaqlara dəyər verir. Bəzən baxıram, uşaqlar danışırlar, elə bir gözəl fikir danışırlar. Hamınızın imkanı var, potensialı var. Sadəcə bu potensialı realizə edin. Hər zaman məhsulunuzun arxasındayır. Yəni, siz elə bir şey olmaz ki, orada bir dənə şikayətiniz olsun və bu şikayət sizə cavab verməsin. Biri var gedər, biri də var gəlir. Bir xərclədiyin, bir də aldığın. Xərclədiyin aldığından daha az olmasın. 1 milyon satıyorkən, şimdi 75 milyon. Evet, bu satışa giderken nasıl gidiyoruz? Bildiğiniz gibi Coca-Cola tabii ki daima düşen bir şirketlere talep gösterir ve bizim size sahibimiz mesulları çox sevindirici haldır ki, Coca-Cola şirkəti də çevrə dostudur, plastik şişələrdən danışdıq. Bugün həqiqətən də bu çox aktual bir mövzudur. Biz bu doğa ehtiyatlarını, təbii sərvətlərimizi qoruyub və bizdən sonraki nəsillər ötürə bilək. Çünki sürətlə azalır, görürsünüz, Xəzər dənizinin suyu azalır, dünyada bu globalistləşmədən belə deyək və bir çox orada problemlər var. Təbii ki, meşələr yanır, oksigen azalır. Bugün burada bu salonda olan bizim tələbələrimiz həqiqətən çox şanslıdırlar ki, bugün Coca-Cola Azərbaycan dünya brendinin, şirkətinin üst yönətimi, orta yönətimi, yönəticiləri burada bizimlə, sizinlə bir arada oldular.